lübədirəm. Məsələlər bir balaca dolaşığa düşüb 1-2 gündən sonra zəng. Səhləşməliyəm. <coughs> salam əziz. Bu nə ələşin? Siz buradan niyə səhləşməliyəm? Eee, oturmuşam. Dadaş Məhəmməd. Kişi kimi deyin. Bu mənə qarşı oyun qurmusunuz gəndə. Bu gəndə oyuna oxşuyur. Deyin, düzün deyin. Heç bir, birincisi əziz, çox həqiqətəşəy. Kişi kimi demişəm mən başqa cür heç vaxt danışmamışam. Elə e, söhbətimiz hamsı kişi kimi olur. Amma e, kabinet mənimdir. Düz demirəm. Harda istəyirəm orada də oturaram. Nə var ki burada? Siz burdasınızsa, deməli Krestovuzda luba yavrurmağa icazə vermişsiz. Hə? Əziz, mən sənə yenə də təkrar edirəm. Üz vurursan. Deyirəm kabinet mənimdir. Kimə istəyirəm icazə verərəm. Orda otursun. Kimə istəyirəm icazə verərləm burada otursun. Bir də ki açıq danışsaq, dedim birdən bir az yaranğal. Dədəm birdən Lubanın feminizmi tutar bu aralarda. Cəb qoşurlar o qızlara. İndi qabaqlayıcı tədbirlər plan keçirtmişəm, Luban müdir eləmişəm. Başa düşsən biraz araldır. Və amendedim Milli Məclisə gedəndə Luban mənim köməyim olar. Deputat Əziz Əliyevin köməyiçi. Alımadım. Mmm, deputat demişəm Milli Məclisdə də Speaker qadın seçildi. Fikir verirsən? Dodosh müəllim, nə milli məclis, nə speaker, nə seçki. Və mandat əlimdədir. Hələ iclas da olmayıb. Çünki sən hələ demiliblər. Nə nə ediniblərk? Nə edib məndə? Biz də sənə düzdür. Bir dəqiqə. Lüba, salam necəsən? Salamlaşmıq. Yaxşı. Kim var qəbulda? Lüba lap ağ eləmiyə də Lüba. Doşa işimi istəyirəm, mən yenəyirəm. Işim i̇şimi mən, mən, mən kimin işin işini istəyirəm? Siz burada vaxtında Əzizə məlumatı kasad vermirsiniz. Siz indi o əziyyətini mən çəkirəm. Gəl belə edək. Sən qayıd öz yerinə, e, mən qayıdım öz yerimə. Yəni hər şey olsun əvvəlki kimi, 7 marta qədər olan kimi. Yaxşı. Hə bir də qayıdıb gələndə mənim e, telefonumla fincanımı gətirərsən mənim otağıma. Yaxşı. Yaxşı, tez gətircəm. <laughs> Lübə xanım, salam. Ay, salam, xoş gəlmisiniz. Ələyin, buyurun. Nəzsə, Lübə xanım. Yaxşısınız? Çox sağ olun. Lübə xanım, buran su basmır? Yox. İşyurlar da kəsməyəcəylər? Yox. Sadəcə dataş müəllimlə görüşüm var. Deyim birdən o da təxirə saldılar, yoxsa Müəllimsiz niyə belə narahatsınız ki? Biz hamcaqlar təşkilatda olaraq hara gediriksə bizə hədd qo qoyurlar və e, dedi ki, birdən Dadaş Məəlmənin də qavuna düşə bilmərik. Ona görə ona görə. Yox, Naratovm. Bizdə belə problemlər olmur. Dadaş Məəlm dəvət eləyib, sizsə qəbul edəcəyiniz Naratovm. Çox gözəldir. Həm də mən e, mənə həsr olunmuş 50 illiyimə həm də kitabı gətirdim ki, Dadaş Məəlməyə deyim. Hə, əla verirəm. Görürəm. Yəqin bizə gəyəcəyik. Mən futbolçuları tanımıram. Sizin adınız necə idi? Mənim adım Nazim, fəmiləm Süleymanov. Hə, bir də görək, din ki gəlmiş. <türürür>, Halı var. Ə, dadaşım Nazim Süleymanov gəlib, Azərbaycan futbolunun fəxri. Keçsin? Bə, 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 nə gözəl. Keçsin, əlbəttə keçsin. Yaxşı. Nazim, mən buyurum dadaşım, görsən. Bəli, bəli, buyurun. Nazıməm, xoş gördük. Necəsiniz? Salamu alaykum. Buyurun, əyləşin. Nazıməm, fevralın 17-sində e, səhv eləmirəmsə 55 yaşınızı qeyd edədiniz. Bəli, doğum gününüz. Sizi mən də təbrik edim. Fırsətdən istifadə edib. Kimdən təbrik aldınız, kimdən almadınız, kimdən gözləyirdiniz? Təşəkkür edirəm. İlk öncə mənə təbrik etdiyinizə görə təbriklər az da olmadı, çox da olmadı. Çünki yəqin ki, istəyənlər e, məni təbrik etdilər. Çox sağ olsunlar və təbrik etməyənlər nə olsun? Olur, gələmütlək deyil ki, onlar məni təbrik etməsin. Sadəcə adamın bir umudu yer də olur da, gözləyirsən ki, burdan bir təbrik gələr. Elə yer oldumu? Olmadısa da olmadı. Yox, olduysa olmadısa şular olsun, ev yox. Bunları e, biz buraxaq. E, buraxaq. Bəli, e, buraxaq. Demək lazımdır zamanın, zamanın öhdəliyinə. Gəl elə də eləyək. Afanın baş katibi Elxan Məmmədov. Yəni indi şərt olaraq elə baş katibi deyirik, çünki həm də ikinci vəzifəsi də var. İcratçı vitçi prezident Federasiyada futbol veteranları ilə görüşdü. Həmin görüşdə siz də iştirak edirdiniz, siz də futbol veteranısınız. Nələr müzakirə olundu? Çünki mənim xatirimdə belə bir görüş olmayıb. Desən birinci belə bir görüşdü. Çoxdandır ki, bəli, bu e, belə veteranlar heç va yığılmamışdı. Təşəbbüs Lə... kimdən gəldi? Nə müzakirə olundu? Təşəbbüs deyəndə e, burada e, yəqin ki, veteranlar ittifaqının sədri bu e, veteranları yığmış və Son zamanlar 12 ildə heç vaq yığılmamış veteranlar birdən-birə bu yığıncağı etməyin düzdür səbəbin belə e, fikirləşəndə dərindən bilirik nəyə görədir. E, amma e, həmen dalğa, həmen koordinatdır. O da, o dərindiklər bizi deyimiz də üzəy. E, Yo, dərindəyə girməy lazımdır. Niyə? Ona görə ki, orada e, üzmək də çətindir. Ona görə dərinliyə girmək istəyirəm, amma ə, sadəcə veteranlara, ə, veteranlarla görüş, onların ə, pensiyalarından bağlımı, onlara yenə də vəd vermək və onları yenə də susdurmaq və bu ə, bu kimi şeylərdir. Veteranları susmaqda marağı nə ola bilər? Artıq o adam veteran daxil, niyə sussun? Və niyə onları susdurmağa çalışsın? Təsir olsun ki, təsirlər olsun ki, bizim biz ə, təşkilat olaraq və mən təşkilatın sədri olaraq bizim təşkilat Siz indi hal-hazırda rəhbərlik olduğunuz həmkarlar ittifaqına da qoşulursuz? Bəli, Alfa həmkarlar təşkilatı e, yaratmışıq və e, biz Hı. veteranlardan fərqli olaraq biz mətbuatda, e, ictimaiyyətə, televizor vasitəsilə biz çatışmadığımız e, problemlərdən və e, nə lazımsa onları deyirik, amma onlar isə ancaq deyək ki ə e, otaqlarda mı çayxanada mı 2 2 300 bu sözləri deyirlər. Yəni bir təşkilatlanma problemi var. Siz Bəli, bunu, təşkilatlanma problemi var. Tam belə doğru. Bəs sizin təşkilat, həmkarlar təşkilatı indi hansı real problemin həlli üzərində çalışır? Çünki mən hiss edirəm ki, sözdə adam oxşuyursunuz və bu veteranlar görüşündə bilmirəm siz sözünüzü orada deyə bildinizmi? Bax bu ürək yanğınız orada çatdıra bilməmisiniz. Dəstərl olsun ki, hamısını deyə bilmədik. Sadəcə orada mən öz ürək sözümü istədim ki, Veteranlar İttifaqının sədri e, sədrindən soruşdum ki, orada e, siz bizdən nə istəyirsiniz? Bizim qarşınıza siz çıxmırsınız. 3 dəfə təkrar edəndən sonra 4-cü 4-cü e, sualda isə dedi ki, hamının yanında siz başqa qurumsunuz, biz başqa qurum. Bununla da nöqtə qoruldu. Amma futbol eyni daxil. Futbol eyni. Tamam, doyurdu. Biz e, mən elə yərirəm ki, A, 40 biz 40 qurum olsun. Məqsəd 1 olmalıdı desən, yox. Gurumlar çox ola bilər, təşkilatlar da çox ola bilər, amma sadəcə bir nöqtəyə vurmaq lazımdır və fikirləri cəmləşdirib Azərbaycan futboluna xidmət etmək lazımdır. Mən az Azərbaycan bağam, Azərbaycan... siz də veteran, özü də addı-sanı veteranсыз. Bu veteran sözü ümid edirəm sizin xətinizə dəymir də. Bu biraz Yox, hörmətlə biz... aslında deyilən. Başqaları da veterandır. Bu fikir ayrılığı hansı zəminində yaranır? Hər bir də bir-birinizdən fikirləriniz üst-üstə. Hər yerdən görürdünüz ki, Ə, mətbuatda çıxış edirdilər ki, ə, bu veteranlar ə, kimlərdir ki, danışıırlar, elirlər, AFFA rəhbərlərinə qarşı mı, Azərbaycan futboluna qarşı mı? Nəsə deyirlər. Biz problemləri görüb deyirik də. Ona görə də ə, bizə deyəndə biz deyirik ki, yaxşı Nazım Süleymanov, Səməd Ağaşlıqlarov, Asəf Namazov, Novruz Əzimov, Samir Ələkbərov. Bu hansı quruma aiddir? Futbola aiddir də. Biz də həmkarlar təşkilatı yaradıl. Düzdür, ha, sadə çəkən adamlar voleybolda olmuyor, belə futbolda olur, düzdür. Biz də, eee, bu həmkarlar təşkilatı yaradanda AFFA-nın nəzdində yaratmalıyıq da. Biz Qafqaz müsəlmanlar idarəsində yaratmamalıyıq ki. Buna görə də biz sonra bizə deyirlər ki, siz müqavilə müqaviləniz yoxdur. Amma hə. həmkarlar təşkilatının qanununda var ki, əgər pensiyacılar oradan pensiya alırsa, hardansa pensiya alırsa və o üzvlük haqqı ödəyə bilirsə deməli onlar həmkarlar təşkilatı yarada bilər. Həmkarlar təşkilatının qanununda 6 nəfərdən ibarət yığışıb ə, həmkarlar təşkilatı yarada bilər. Biz də bu həmkarlar təşkilatı yaratmışıq, sadəcə bizə imkan vermirlər. Bax onda zəmin də olmasın mənə qarşı tərəfində fikrini çatdırın ki mənim üçün maraqlıdır. İlham Məmmədov AFFA həmkarlar ittifaqı ilə bağlı müzakirələyib, adı çəkilib. Biz yuxarıda dediyimiz iclasda təəssür tamam edirəm ki, üzr istəyirəm, qoy fikri çatdım ki, tamaşaçılar da başa düşsün. Orda İlham Məmmədov növbəti dəfə sizə bildirib ki, Nazim Süleymanov sizin hüquqi cəhətdən belə bir təşkilat yaratmağa səlahiyyətiniz yoxdur. Qarşı tərəf nəyə istinadən belə belə məlumat verir? Əgər siz öz haqlı olduğunuzə əminsinizsə. Bilirsiniz, e, gəlin belə deyək indi. Baxın Ə, biz həmkarlar təşkilatı olaraq yığıncaqlarımızı edirik. Görüşürük, ayda 2 dəfə görüşürük. Və ə, biz cənab prezidentə məktub ünvanlayanda, Altos otelində biz jurnalistlərnə istədik ki, mətbuat konfransı edə və məktubla müraciət eləyək və jurnalistlər də bunu görsünlər. Məktubun məzmununu çatdırmaq üçün. Məzmun, bəli, tamamilə doğrudur. Biz ona görə də biz ora Bəlkə orada hüquq lazımdı, yoxsa orada səlahət lazımdı, yoxsa orada qanun lazımdı mı? Biz ora getdik, biz ora qoymadılar. qoymadılar. Otelə qoymadılar yoxsa Otelə qoymadılar. Biz orada yığıncağımızı keçirə bilmədiyimiz oteldə tam tərəfli. Amma sadəcə yenə də biz öz Kim gəlmişdiz jurnalistlərdən. Yenə də buradan olaraq dərin təşəkkür edirəm. Biz yenə toplaşdıq, oturduq bir masa arxasında, yenə də fikirlərimizi çatdırdıq, amma məktubu oradan yox, poçtdan göndərirlər. Biz poçtla göndərdik. Çatdın məktubunu? Cavabınız varmı? Məktub çatmağının cavabı gəlib. E, hələ biz e, əlbəttə ki, cəlan prezidentin e, cavabını gözləyirik. Müraciətinizin məğzi nədir? Müraciətimizin məğzi onadır ki, biz Azərbaycan futboluna xidmət etmək istəyirik biz Azərbaycan futbolunda olmuş insanlarıq. Və Azərbaycan futbolunda bu günləri e, həmkarlar təşkilatı nə deməyiz? Həmkarlar təşkilatı odur və etdi ki, həmkar olaq. Və həmkar həmkarlar təşkilatının da qanunda var ki, e, orada çalışan insanların haqq və hüquqlarının pozulmuş, haqq və hüquqlarını qoruyan yeganə təşkilat həmkarlar təşkilatıdır. E, bu təşkilat olsun. Biz nə istəyirik ki? Biz artıq nə istəyə bilərik? Azərbaycan futboluna xidmət edir. Əvvəlcə sualın da ə, cavabını əlavə etmək istəyirəm ki, nəinki 6 s oteldən bizi keçirdiyimiz yığıncaqlar ayda 2 dəfə, maraton idman klubundan bizi də oradan da çıxartdılar. Yaxşı, sizi niyə çıxartdılar oradan? Yaxşı, belə soruşum. Yo, dedilər ki, bəs bizə tapşırıq gəlib ki, siz burada daha yığıncaqlar etməyin. Sizdən niyə çəkincisindirlər axır? Veteranlar da da orda həmkarlar təşkilatı yox, olaraq Buna da hüquq lazımdır. Buna da olsan? səlahiyyət lazımdır. Buna da güc lazımdır. Həmkarlar ittifaqının yaranması hansı zərurətdən irəli gəldi? Zərurətdən e, Siz... yadı ki, Azərbaycan futbolunda Hı -hı. çalışan insanların haqqı uqubu tapdalanmasın. Tapdalanırdı o, mı? Bəli. Məsələn, işləyirlər e, Azərbaycanlı məşqçilərin, Azərbaycanlı həkimlərin və yaxud da futbolçuların müqəlləli müqəlləsi qurtarmadan xitan verilir və o müqavilə əsasən ödənilməlidir, ödənilmir. Və xarici məşhlərin yaxud da xarici futbolçuların müqavilələri başa çatmamış onlarla müqaviləni bitirəndə nə edirlər? E, Onların yəni, axır komissiyadanə şey. qədər bunların ödəyirlər. Amma bizim yerli e, insanların pullarını axıracən ödəmirlər. Alfa da e, böyük qurumdur. Bəli. İctimai təşkilatdır. Və orada da ə, onun strukturlarında cürbəz üst strukturlarında PF var, məşhlər komitəsi var, veteranlar ittifaqı var, hakimlər komitəsi var. Orada uşaq departamentləri var. Həmkarlar təşkilatı olanda nə olacaq ki? Bu da bir təşkilat da öz fikirlərini ə, futbola Onda... xid xidmət etmək üçün öz fikirlərini ə, sizlərə çatdıracaq da. Neçə üzvünüz var? Hal-hazırda bizim 511 nəfərdən çox üzvümüz var. 511 nəfər. Bəli, e, beş yerli təşkilatımız var. E, Lənkəran, Masallı, Sumqayıt, İmişli və Şirvan. Beş dənə yerli təşkilatımız var və biz də təşkilatlanırıq. E, buna baxmayaraq ki, e, hələ bizim e, qeydiyyatımız yoxdur. Yəni hələ e, görünən işlərdə məsələn, müsbət nəticələr də var. Bir çox işləməyən məkslərdə iş verdilər. Bu çox gözəldir. Bu təşkilat ona görə yaranmır ki, işləməsinlər. Xeyr, əsla. İşləsinlər. Bəs siz deyirsiniz ki, oteldə və bir digər meydanda, başqa bir yerdə görüşünüzə əngəl olan itamınız odur ki, AFFA-nın itam edirsiniz ki, oranı rəsm elədi sizin görüşlərinizə mane olub. Əlinizdə konkret dəlil varmı, sübut varmı ki, doğrudan da Bundan bundan gözəl sübut nə ola bilər ki? Əgər biz gediriksə, orada oturmuşuq. Neçə aylardır biz deyək ki, maraton idman klubunda biz yığıncaqlarımızı keçirirdiksə. Nəmin mane oldu ki, biz orada keçirə bilmədik? Nə bilim, koronavirus. Dezinfeksiya, dezinfeksiya. Onda onda gəlir bizdə bizdə tez-tez qabaqzadandan koronavirus olub ki, sonra gəlib Çinə çıxıb yəqin. Yani. <laughs> biz məcəllədə olub biz vin viri. Hə. Baxın, biz Behöyürik Altı Sotelə. Altı Sotelin rəhbəri yö, gəlirik deyirlər ki, yox bağışlayın, yağış yağıb. Bu yer sudu, amma yerdə nə su var, nə bir şeyit, nə yox. Bizi qoymurlar və jurnalistlər də sizin də, həmkarlarınız da gəlirlər və belə bir səhnəni görəndə adam nə başa düşməlidir? Burada biz nə edirik ki, bizdə bir bu geri siyasi bir təşkilatdır. Veteranlardan danışdıq, həmkarlar təşkilatından danışdıq. İndi istəyirəm sizlə söhbətimizin qalan hissəsini ya siləyək, ümumiyyətlə futbola. Bax, milli komandanın baş məşqçi vəzifəsi hələ də boşdur. Vakant postda kimi namizəd görürsüz? Yerli mütəxəssis olmalı yoxsa yenə də, də dəvət olunmuş əcnəbi? Bilirsiniz, mən sizə belə deyərdim də. Mən özüm ə, milli komandanın Mert Fox şirkətində onun köməyi ilə işləmişəm. Sora 20-nin 1 yaşlarında Bernard Lipertin köməkçisi işləmişəm. Sonra özüm 19 yaşlarda işləmişəm. Sonra müvəzzə klublarda işləmişəm. Düzdür, işləmişəm, az işləmişəm. Amma buna baxmayaraq ən çox işlədiyim dövr Azal klubunda olub. Amma xarici məşqçilərin, bəli, biz əvvəl fikirləşirdik ki, xarici məşqçular gələr, nəsə bir, nəsə bir təzə bir metod deyim, təzə bir yenilik gətirərlər. Amma əgər bu yenilik yoxdusa, indi hal-hazırda Gələ yeni gətirmək üçün də gərək sənin əlində material olsun, futbolçular olsun. Əgər bu günləri siz hansı daxili məşçi var? Sizsiz klubu, sizsiz Gvardiolonu, sizsiz Moyonu gətirin Azərbaycanla. Əgər o material yoxdusa, o nə edəcək? Özü çıxıb oynayacaq futbolu. Ona görə də bu qədər məsələn, arxaya baxanda keçən seçmə mərhələdə Avropa çempionatının silsmə mərhələsində biz 1 xal yığdıq. Bəli, biz e, milli komandaya gətirdik. E, Məhəssin adı da yadımda qal qalmadı ki, o Yurchevich, Yurchevich. Yurchevich, Yurchevich gətirdik və ona hansısa bir böyük bir məbləğlə də bununla müqavilə bağlayıb və yola saldıq getdi. Amma o böyük məbləği biz Azərbaycan futboluna sərf edə bilməzdikmi? Azalda da dediniz məşqlərdə olmuşusunuz. Bir çox xarici məşqçilərin də köməkçisi də olmuşusunuz. Şəxsən siz böyüdə bilmisinizmı o yaxşı futbolçunu? E, yaxşı futbolçunu böy böyütmək üçün, e, bilirsiniz, o təməlin qurmaq lazımdır. Biz baxın, biz klublarda işləyirik, məşqçi kimi A 1-ci komandaya a, baxırıq. Düzdürmü? 1-ci komandaya nəticəsi üçün oynayırıq. Hamı istəyir ki, 1-ci yer tutsun. Çalışır ki, rəqiqi olsun, birinci yer tutsun. Amma, eee, bir də nə yerdi. Birinci yer bir də nə yerdi. Amma baxın, e, hamısı isə ki birinci yer tutsun. Amma e, hər bir klubun strategiyası olmalıdır. Hər bir e, klubun e, təməli olmalıdır. Və təməldən demişkən elə gəlin elə Neftçi klubundan danışaq. Neftçi Azərbaycan futbolunun flaqmanı deyilir. Əgər flaqman deyilsə, ən birinci də Avroliqanın Grup mərhəsinə düşən ilk komandamız ilə neftçi olub. Hı hı. Amma gəlin neftçi klubunun fundamental strukturu və onun bazası varmı indiyə qədər? Xeyr, yoxdur. Amma baxın görün nə qədər pull xərclənilib. Siz bunun, e, gəlin biz e, bir şey tikəndə, bir evi tikəndə onun e, damını tez qoymırıq onda. Onun fundamentini təməlni elə qoymaq lazımdır ki, o e, sabah o bina yaxşı qalsın böyük zərzəllərlə onlarda olanda. O, o bina yıxılmasın, qalsın. Qonağım Azərbaycan futbolunun canlı əfsanəsi və veteranı Nazim Süleymanovdur. Vaxt tapıb gəldiyiniz üçün təşəkkür edirəm. İnşallah dediyimiz toxunduğumuz bütün problemlər həll olunması, həll olunacağı ümidiylə sizdən ayrılıram. Dadaş müəllim mən də sizə dəri təşəkkür edirəm. Dəvət etdiyinizə görə mən də sizə uğurlar arzu edirəm. Sizin veriş seviləndi Məsevirlər. Bilirəm, bilirəm, bilirəm. Yaxşı, çox tərəflə sevimlisiniz. Sağ olun, təşəkkür edirəm. Sağ olun. Sağ olun. Hə. Sonda isə Dadaşinski dadaş, dadaşoğlundan bir şey gəlmə söz. Bir neçə gündür məni narahat edən bir mövzusu var. O da qadınların hüquqları bizdə hansı müstəvidə sıxışdırılır? Bax bu barədə danışmaq istəyirəm. Bilən varsa mənə yazsın. Özü də çox ciddiyəm. O qədər ciddiyəm ki, bu barədə hətta bir buraxılış da eləmək istəyirəm amma buna baxmayaraq hələ də öz növbəsini gözləyən başqa mövzular var. Bu sözsüz ki, yenə də koronavirusdu. Bu haqqı danışmaq olar. Neft qiymətidir, bu barədə danışmaq lazımdır. Bir də ki, sözsüz ki, Vüqar Səfərli. Məni sosial şəbəkələrdə axtarın, ünsiyyət quraq. Hələliksa xuda hafis.